İnsana vacib olan şeylərdən biri silə-i rəhmdir. Silə-i rəhm, yəni qohum əqrabamızdan xəbərimiz olsun. Bacıdır, qardaşdır, xaladır, bibidir, əmidir, qohum əqrabamız ki var, onlara baş çəkmək, onlardan xəbərimiz olmaq. Onlara silə-i rəhm eləmək vacibdir. Amma bu o mənada deyil ki, onlara baş çəkdün, iş qutardı. Onunla da vəzifə boynundan götürüldü. Dinimizin dediyi silə-i rəhm bu deyil. Biz bunu silə-i rəhm başa düşmüşük. Demişik, gedib məsələn qohum əqrabanla otursun, ona baş çəksən, görsən, qayıtsan, silə-i rəhm eləmsən. Silə-i rəhm eləmək, yəni onların dadına çatmaq, onların bir problemini həll eləməkdir. Nəinki ki gedib onlarla bir saat oturdun, hal-əhval tutdun, dedin, güldün, söhbət elədin, qayıtdın, silə-i rəhm eləm. Yox, qohum əqrabaya baş çəkmək deyil, işinə yaramaqdır silə-i rəhm eləmək. Onun bir çətinliyi varsa, onun çətinliyini həll eləməkdir. Nəinki gedib ona söhbət edib qayıtmaq.